Sizdə olurmu ki, indi hal-hazırda məsəl üçün, doğuş, uşaq hazırlıq prosesinə həm də kişilər də gəlir, iştirak eləyir. Belə deyək də, partnyor Atalar, kimi şeydə gələcək işlərinə, ata. ataları bəli. Bu prosesdə belə deyim də, kişinin iştirakı nə qədər doğrudur ümumiyyətlə? Birincisi kişi gələcək ata Gələcək ata deyə belə. yoldaşına dəstək üçün gələ bilər hazırlıq kursuna. Orada o da ata olmağa, yəni ki, bunlar ər və arvad həyatlarının yeni etapına keçirlər də, valideyn olurlar, ata və ana olurlar və əsasən də burada fikirləri yönəlir uşağa qulluq üçün hazırlaşmağa. Hamiləlik dövründə ümumiyyətlə kişinin dəstəyi qadın üçün çox vacibdir. Çünki o onun dəstəyinə ehtiyacı var, anlayışına ehtiyacı var, şəfqətinə ehtiyacı var.